İyulun 5-də Gəncə şəhərində NATO-Azərbaycan tərəfdaşlığının 20 illiyi ilə əlaqədar Gəncə Avroatlantik Məlumat Mərkəzinin təşkilatçılığı ilə NATO-Azərbaycan əlaqələri 20 illik tərəfdaşlığın perspektivləri mövzusunda dəyərmi masa başlayıb. Dəyərmi masada NATO-nun Cənubi Qafqaz üzrə nümayəndələrinin, eləcə də Azərbaycanın Xarici İşlər Nazirliyinin əməkdaşlarının müzakirə olunan mövzular ətrafında çıxışları dinlənilir. NATO-nun ictimai diplomatiya bölməsinin maliyyə dəstəyi ilə reallaşdırılan bu tədbirdə həmçinin 50-dən çox ictimaiyyət nümayəndəsi, xüsusilə gənclər NATO-Azərbaycan tərəfdaşlığı bu əlaqələrin əhəmiyyəti və perspektivləri ilə bağlı müzakirələr aparılır. Sevinç İskəndərova, Hümbət Məmmədov, Azərtac.